Hər bir yaranan problemə görə qanını qaraldacaqsansa, bu problemi böyüdəcəksənsə, onda həyatını boş-boşuna sərf eləyəcəksən. İnsanların çoxsu çox kiçik bir problemi böyüdür. Probkada qalır, probkanı böyüdür. Nəsə tutaq ki, evdən çıxır, nəsə yadından çıxır. Ayda yadımdan çıxdı, qayıdır. Halbuki fikirləşmir ki, bəlkə o getsəydi, başına nəsə bir iş gələ bilərdi. Sadəcə o tutaq ki, o telefonu yaddan çıxardıb, qayıdıb o telefonu götürmək, o bir neçə saniyə, bir neçə dəqiqə belə onun həyatında mühüm bir rol oynaya bilər. Və yaxud sən bir yığıncağa getmək istəyirsən, yolda üstüvə nəsə bir dağılır və ona görə pozursan, ayda başqaları nə deyər, paltarım getdi. Məsəl üçün, çəkiliş eləmədən qabaq, mən kofe içirəm. Biraz içəndə kofenin üstünə dağıtdım. İndi burada görsənməsə də aşağı hissədədir. Yəni köynəyimin aşağı hissəsində tam görsənməyə bilər. Qəribə burada ləkə var. Kofe dağıldı. Nəsə. Mənim iki çıxış yolum var idi. Ya bunu belə interpretasiya eləyim ki, ayda gedim köynəyim dağıldı. Baxan nə deyər? Biabırçılıq, nə bilim, gedim evdə köynəyimi dəyişim, vaxtımı itirim, əsəbimi itirim. Və o birisi də yol odur ki, dağıldı. O insanın ona baxmır. İnsana mənim tamaşaçıya çatdıracağım mənim sözlərimdir, mənim enerjimdir, mənim həyat haqqında düzgün baxışımdır. Və ona görə sadəcə güldüm, əlimlə də belə elədim, ləkədir də qalıb üstündə yuyulacaq gedəcək. Yəni xırda bir şey. Yəni insanlarda problem yaranır ki, günün əhvalını, ümumi əhvalını adi bir kiçik bir hadisəyə görə dəyişirlər və gün gedir tərsinə, pis. Və sonra da fikirləşirlər ki, problem onları yorur. Amma problem onları yormur. Burada problem yoxdur. Burada yoran o reaksiyadır. O baş verən bir şeyə sənin anında verdiyin reaksiyadır. Sənin reaksiyan sağlam olmalıdır. Başa düşürəm, sənə səhv öyrədiblər. Öyrədməyiblərsə də ətrafdan görmüsən, tutaq ki, kiminsə yanında nəsə üstünə nəsə dağılıb və yaxud nəsə düşüb, ayda söyüb, nə bilim, pis bir negativ fikir bildirib, sən də beynin, bunu elə bir proqramdır da beynimiz, onu elə yazıb ki, elə bilib ki, ancaq belədir, sən də adi bir situasiya belə bir reaksiya verirsənsə, bu artıq sənin problemindir və proqramı dəyişməyin vaxtıdır, dostum. Xırda şeyləri ciddi qəbul eləmək lazım deyil. Hətta böyük bir şeyləri də ciddi qəbul eləmək lazım deyil. Sənin reaksiyan baş verən bir situasiya sağlam olmalıdır və başa düşməlisən ki, hər nə baş verirsə sənin yaxşılığın üçün baş verir. Tutaq ki, evdən çıxanda telefonu yaddan çıxarmısansa, düşüncə tərzin həmən olmalıdır ki, okey, deməli bu daha yaxşıdır. Mən getsəydim başıma nəsə pis bir şey gələ bilərdi. Allahım məni belə qoruyur, gedim telefonumu götürüm, 1 dəqiqə, 2 dəqiqə, 5 dəqiqə gec olsun, amma belə olsun. Yəni əsas fikir odur ki, sənin həyatında problem həmişə olacaq. Bu qaçılmazdır. Bu insanlığın, matritsanın, yaşayışın bir qanunudur. Sən problemlərin içindən keçirsən, yaxşılaşırsan, keçirsən, yaxşılaşırsan. Problemi olmayan bir insan degradasiya yaşayır, üzü aşağı gedir. Amma problem olduqca sən onu həll elədikcə sən gücləşirsən. Və problemin üzərinə getdikcə o problem kiçilir. Sən problemi üzərinə getməyincə, uzaqdan baxınca beyin onu böyüdür, böyük bir şey kimi sənə gəlir. Amma sən onun üzərinə gedəndə görürsən ki, kiçik bir şeydir, adi bir şeydir. Hərdən heç sənin qarışmamağınla belə həll olur o. Hərdən heç sənin daxili birbaşa ona heç həll eləməyə ehtiyacın yoxdur. Həyat özü onu həll edir. Sadəcə sən o baş verəndə öz nəticəvi çıxar. Baş verəndə öz nəticəvi çıxarsan və o nəticə səni daha yaxşı eləyir. Daha təcrübəli eləyir, daha güclü eləyir. Allahla olan bağı daha güclü eləyir. Bu paradigmanı beynivə həkk eləməlisən. Nə baş verirsə, sən fokusunu yaxşı da saxlamalısan. Mən məsəl üçün bugün kofe üstümə dağılanda, mən gələndə fokusum o idi ki, mən gəlim, bax mən dünən gəlmişdim bura, bu yeri, bu gördüyümüz gözəl bir yeri mən elə bir ki, qeydə almışdım ki, mən burada sabah gəlib çəkiliş eləyəcəm. Və mənim fokusumda o idi ki, mən gəlim və mən insanlara, tamaşaçıya, yəni bu mənim qardaşlarıma, bacılarıma, mənim videolarıma baxan insanlara mən sadəcə olaraq fokusum o idi ki, düzgün informasiyanı ötürüm, xoş əhval-ruhiyyəni ötürüm, motivasiyanı ötürüm, Allahdan mənə verilən sözləri ötürüm. Mən bir kofeyə görə öz qanımı qaratsaydım, bu videoda olmazdı. Bu yəni zövq də almazdı və yəni də başa düşdünüz mən nə demək istəyirəm. Çox da yəni belə danışmaq da istəmirəm. Əsas fikirdən gedir söhbət ki, problemlər həmişə olacaq.
Yəni sən problemə görə qanlı qaraldırsansa, özün özünə eləyirsən və bu problemi dərk eləməlisən ki, sənin yaxşılığın üçündür. Bu problem gəlibsə, deməli sənin hardasa boşluğun var. O boşluğu düzəltməlisən ki, o problemi aşasan. Və o problemi aşdıqca o problem qalır geridə. Daha elə bir şey baş vermir. Əsas odur ki, fokusunu qoruyasan. Necə ki mən fokusumu qorudum, əhval-ruhiyyəmi qorudum və başıma məsəl üçün gələn bir məsəl üçün tutaq ki, kofenin dağılmağı, üstümün ləkələnməyini mən ciddiyə almadım. Mənim fokusum oldu ki, olsun da mən əsas odur ki, insanlara düzgün informasiyanı ötürməkdir, gözəl görüntünü verməkdir, bu nə bilim, burada xoş bir vaxt keçirməkdir. Mənim fokusum oydu və fokus olanda da düzgün qərarlar verirsən anında. Ümumi fokusun sonda olmalıdır ki, sən nəyi əldə eləmək istəyirsən. Sonda saxlamalısan. Yol boyunda problemlər baş verəcəyi bu qaçılmazdır. Bunu qəbul elə. İdeal olmayacaq heç bir şey. Bu həyatda ideallıq axtarma və heç bir problem dəyməz ki, sənin daxili enerjini alsın əlindən. Problem oldu, nəticəni çıxar, təşəkkür elə. Bax ki, nədir, nəyə görədir problem, yolu davam elə. Fokusun sonda olsun ki, sən hara, nə üçün gedirsən. Problemlər gəlib gedəcək dostum. Amma içindəki işığı söndürmə. Fokusunu, əhval-ruhiyyəni, pozitivliyi qoru. Bunu eləməsən, bunu sənin yerinə heç kim eləməyəcək dostum. Və proqramdan işləmirsən. Proqramlar dediyim kimi səhv yazılıb və o proqramlar adətən səni neqativə doğru bürüyür. Amma həyatı sən əlinə almaq istəyirsənsə, şuurlu yaşayırsansa və dediyim kimi bu kanal şuurlu insanların kanalıdır. Burada ancaq yığılanlar, toplananlar, şuurlu insanlar və buna görə ən böyük qələbə hadisələrə yox, öz reaksiyalarına qalib gəlməyi bacarmaqdır və fokusunu sonda saxlamalısın. Uğurlar.